Ermənistanda delimitasiya əleyhinə çıxaraq İrəvana yürüş edənlər artıq şəhərə çatıblar. İrəvanın girişində toplaşanlar yürüşə rəhbərlik edən Erməni Apostol kilsəsinin Tavuş yeparxiyasının keşişi, arxiyepiskop Baqrat Qalstanyanı və başının dəstəsini qarşılayıblar. Tavuş istiqamətindən başlanan etirazların paytaxta qədər gəlib çıxması gərginliyi bir qədər də artırıb. Respublika meydanına toplaşan etirazçılara şəhər sakinlərindən də qoşulanlar var. Mitingdə çıxış edənlər Paşinyan hökumətini təcili istefa verməyə çağırıblar. Hətta keşiş Baqrat Qalstanyan bunun üçün Paşinyana bir saat vaxt verib. Baş verənlərdən ehtiyatlanan hökumət əraziyə əlavə polis qüvvələri yeridib. Yerli mətbuat təhlükəsizlik qüvvələrinin hökumət binasını mühasirəyə aldığını iddia edir. Polis qüvvələri mitingin keçirildiyi Respublika meydanına bitişik küçələrdə, o cümlədən hökumət evinin arxa tərəfində toplaşıblar.